Hello everyone, herkese selamlar. 4. sınıf Happy Campers dersliğinin 3. dersini keçirik. Unit 1, Lesson 3, 1. bölmə, 3. ders. 1. tapşırığa baxırıq. Read and listen. Oxuyun və dinləyin. Gəlin ilk öncə bu diyaloqları dinləyək. Track 9. The Family Picnic. Hi, Daisy. Today is my family picnic. Hello, girls. The food is ready. This is my mom. Her name is Anne. And this is my sister, Annabelle. Wow, they look just like you. That's my Aunt Annie and my grandma, Anita. She likes dancing. How old is she? She's 88. Lunch is ready. Who's that? He's my dad. His name is James. That's my Uncle Jimmy and my Grandpa Jim. Who are they? They're my three cousins. They're Pat, Rick, and Patrick. They're 13, 14, and 15 years old. Come on, let's eat. Wait, your names. You're Anna, and there is Anne, Annabelle, Annie, and Anita. Then there's James, Jimmy, and Jim. And your cousins are Pat, Rick, and Patrick. That's right. İndi isə gəlin dinlədiyimiz dialogları oxuyaq və tərcümə edək. The family picnic. Ailə pikniki. Hi, Daisy. Salam, Daisy. Today is my family picnic. Bugün mənim ailə piknikimdir. Hello, girls. Salam, qızlar. The food is ready. Yemək hazırdır. Food, yemək, ready isə hazır olmaq mənasını verir. Yəni, burada is, to be-nin şəxsidir. Is ready, yəni hazırdır deməkdir. This is my mom. Bu mənim anamdır. Her name is Ann. Onun adı Anna'dır. And this is my sister Annabelle. Və bu mənim bacım Annabelle'dir. Wow, they look just like you. Wow, onlar sənin kimi görsənirlər. Look əslində baxmaq deməkdir. Lakin burada görsənirlər kimi tərcümə olunur. Like you, sənin kimi deməkdir. Yəni, buradakı like fiilini xoşlamaq kimi tərcümə etməyin. Like you, sənin kimi, sənə bənzər deməkdir. Just isə sadəcə deməkdir. Onlar sadəcə sənə bənzəyirlər. Sənin kimi görsənirlər. İkinci diyaloga baxırıq. That's my aunt Annie and my grandma Anita. Bu mənim xalam Annie və nənəm Anita'dır. She likes dancing. O, rəqs etməyə xoşlayır. Buradakı like isə xoşlamaq mənasına gəlir. Yəni, kontekstdən asılı olaraq dəyişir. Cümlənin məğzindən asılı olaraq like-ın tərcüməsi dəyişə bilir. How old is she? Onun neçə yaşı var? How neçə? Old isə yaş deməkdir. She's 88. Onun 88 yaşı var. Lunch is ready. Nahar hazırdır. Ready, bayaq dediyimiz kimi hazır olmaq fiilidir. Lunch isə nahar deməkdir. Who is that? O kimdir? Who kim? That isə o deməkdir. Yəni, məsafəcə uzaqda olanı bildirir. He is my dad. O mənim atamdır. His name is James. Onun adı James'dir. That's my uncle Jimmy and my grandpa Jim. O mənim əmim Jimmy və babam Jim'dir. Məsafəcə özündən uzağı göstərdiyi üçün Z-lə göstərərək deyir. Əgər yaxında olsaydı, this is my uncle Jimmy and my grandpa Jim deyərdi. Who are they? Onlar kimlərdirlər? Bu yenə də kim, they isə onlar deməkdir. They are my three cousins. Onlar mənim üç əmi dayı uşaqlarımdır.
They are Pat, Rick and Patrick. Onlar Pat, Rick ve Patrick'tirler. They are 13, 14 and 15 years old. Onların 13, 14 14, 15 15 yaşları var. Come on. Gəlin. Let's eat. Gəlin yemək yiyək. Come əslində gəlmək deməkdir. Come on dedikdə gəlin deməkdir. Gəlin, yığışın bu mənaya gəlir. Let's eat. Gəlin yemək yiyək deməkdir. Eat ümumiyyətlə yemək mənasını verir. Yəni feildir. Wait. Gözləyin. Your names, sizin adlarınız. You are Annie and there is Anne, Annabelle, Annie and Anita. Sən Annasan və Anna, Annabelle, Annie və Anita da var. Then there is James, Jimmy and Jim. Sonra James, Jimmy və Jim var. And your cousins are Pat, Rick and Patrick. Və sənin əmdayı uşaqların Pat, Rick və Patrick. Bunlar hamısı xüsusi isimdirlər, yəni insan adlarıdırlar, ona görə tərcümə olunmurlar. That's right, bu doğrudur. Right, doğru, düz, həmçinin də sağ tərəf mənasını verir. That's right dedikdə isə bu doğrudur mənasını verir. That's right. İkinci tapşırığa baxırıq. Point and say the names. Göstərin və adlarını deyin. Baxırıq birinci şəkildə Annabelle-i görürük. Deyə bilərik, she is Annabelle, o Annabelle-dir və ya this is Annabelle, bu Annabelle-dir. İkinci şəkildə isə onun anasını görürük. Anasının adı nə idi? Ann. Deyə bilərik, she is her mom Ann. Bu onun anası Annadır. Üçüncü şəkildə isə biz xalasını görürük. Xalasının adı nə idi? Annie. She is her aunt Annie. Bu onun xalası Annie-dir. Və nəhayət dördüncü şəkildə biz nənəsini görürük. Nənəsinin adı nə idi? Anita. She is her grandma Anita. Bu onun nənəsi Anita-dır. Ümid edirəm ki, sizin üçün aydın oldu. Bugünlük dərsimiz də bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanala abunə olmağı və bəyən düyməsini basmağı unutmayın. Goodbye!